Dostlar, bu Paşinyan'da dövlət ərkanına vacib olan keyfiyyətlər yoxdur. Nədir bunlar? Dövlət başçısı ilk növbədə özünün danışığına, yerişinə, geyiminə, duruşuna fikir verməlidir. Bu adam, əgər beynəlxalq hüquqdan başa çıxsaydı, bu adam özünə düşmən hesab elədiyi Azərbaycan xalqının milli mənəvi dəyərlərini vaxtında öyrənsəydi, o heç bir vaxt gəlib Şuşada rəqs eləməzdi. Heç bir vaxt gəlib Şuşada inaqurasiya keçirməzdi. Heç bir vaxt gəlib Şuşada otura-otura nə xoşbəxtdir ki, bizim qonşuluğumuzda belə Azərbaycanlılar üçün qorxaq haqq var deməzdi. Əgər onda bu keyfiyyətlər olsaydı, heç vaxt deməzdi ki, biz bunu döyüşüb almışıq, kişi də gəlib döyüşüb alsınlar. Güya bu yandan ATƏT-in minis qrupu sultan işi aparır. Baxın ha. Yəni bunu Azərbaycanda inanın mənə 9-10 sinif uşağına soruşsan, dərhal deyəcək bu xəstədir bu adam. Sultan işi və sağ olsun İlham Əliyev də onun bu səhvlərindən çox gözəl istifadə edib onları çatdıra bilir beynəlxalq aləmə. Əgər Paşinyanda doğrudan da dövlət ərkanına vacib olan keyfiyyətlər olsaydı, o arvadını gətirib, yerə uzadıb, əlinə silah verib, snayper duruşu göstərməzdi. Xatırlayırsınız? Kişi arvadını idarə edə bilmir. O bir milləti necə idarə edə bilər? Yox, əgər o həm də o hərəkət ərinin razılığı ilə baş veribsə, iki qat pis. Buradan su tanışı aparan bir adam arvadının, qadının əlinə snayper verib, avtomatı verib, yerə uzadanda başa düşməli idi ki, onun elə arvadı da o vəzifədə qalacaqdı özü də. Üzr istəyirəm hamınızdan. Başqa bu. Niyə bunu deyirəm? Çünki bu günləri mənə göndərib uşaqla yoldaşlar. Bunun arvadının adın, arvadı bir şey yayıb. Müraciət ya. Biz kime müraciət edeceğiz? Göya Azerbaycan analarına. Bilmem indi. Düzdü yoksa yok. Doğruda mı o bunu ya? Mənə atmışlar. Onun adından yayılıbdı. Müraciət edir Azerbaycan kadınlarına ki. Ta gəl imkan verir uşaqlarımız ölsün. Bu neyi göstərir Əsləm Vətəni? Bu onu göstərir ki Ermənistan dövləti və bu Ermənistan xalqı düşüb bir küs uşağın əlinə, bir təsadüf adamın əlinə. Bu adam da dövlət ərkanına, dövlət xadiminə yaraşan hərəkət yoxdur. Biz bəzən İlham Əliyevin, bilirsiniz, mənim hərəkətlərini tənqid edirdik. Bəzən təhqir edirdik, bəzən söyürdük, əsəbləşirdik. Şükür, bəs indi nə eləmirik? İndi nə tərifləyirik? İndi nə çağırır ki, xalq hamı bir dəfə kimi durmalıdır ordunun arxasında, İlham Əliyevin arxasında. Mənə o Əl-Kərimin bəzi gədələri yenət bildirirlər ki, Əzəm, bu an həyatına baxın, ey. Sən deyir, nəyə görə xalqı çağırırsan İlham Əliyevi şeydir, müdafiə eləməyə, arxasına durmağa. Biz deyirdik, axı, bu satqını inanmırdı. Bax, əzəm, əzəm vətənilər, mən xalqı dəvət edirəm Azərbaycan ordusunu müdafiə eləməyə. Səhvdir bu. Mən sizi dəvət edirəm Azərbaycan ordusu arxasında durmağa. Səhvdir bu. Mən sizə dəvət edirəm Azərbaycan əskərinə sahib çıxmağa. Əskərimizə sahib çıxmağa. Səhv deyil bu. İləm Əliyev Azərbaycan əskəridir. Özü adi əskər deyil. Baş komandandır. Ali baş komandandır bu adam. Mən deyəndə ki, ay Azərbaycan xalqı, gəlin Əliyev durun ordumuzun arxasında duraq. Qabaqda duran kimdir ki? Ay İləm Əliyev mən sevmirəm, mən sevmə də bilərəm. Və mənim ev işimi dağıtdırır. Varlamı söz saldırlar, saldırlar. Aklı için eşi kaldırıp kaldırıp, təqib aya koyma, interpolda kurban aktarır. Ne olsun? Ne neyim? Ha kişi. Ha 1 milyon Qarabağlı var ortada. Ha millet. 1 milyon Qarabağlı var. 50 bin 40 bin şehit var. Ve milletin tapdalanmış ləyəqəti var. Burada ben öz marağımı qabağı verip, özümü gütsəm, öz şəxsi kirimi kütürətmə barsam. Kuşa düşmədim, məndən nə siyasət olur, məndən nə dövlət adamı olar ki? Paşinyanda yoxdur dövlət xadiminə, dövlət adamına layiq olan, vacib olan keyfiyyətlər. Ona görə tez-tez mən deyirəm, özümüzdən də bağlı deyirəm, hürüşünü bacarmayan it sürüyə qurt gətirər.
Qarabağda Türk gətirər. Budur, məsələ budur. Paşinyan o qədər hürdü hürdü ki, hürüşün bazarmadı. Lazımı olmayan şeylər hürdü. İlham Əliyev də baxırmış. Bizim bu qədər ona hüzumlarımıza, nə təhqirlərimizə, yerli-yerli tənqidlərimizə dözə-dözə güdürmüş bugünkü bu məqamında səhvi murasın vursun bunu ödəyilədi, eləyibdi, şükür Allah, hər şey ayağa gedir, süper gedir. İndi Paşinyan arvadı müraciət edir ki, gəlin uşaqları öldürməyək. Buna deyən yoxdur, ay haqçıyıq. Haqçıyıq qız demək deyir məncə. Söyüş deyil. Ay haqçıyıq. Və sən əlva o şeyi arab yerə uzananda qanmırdın ki, bu yerdən qalxmaq lazımdır axı bəs. Qalxa biləsəm o yerdən. Və sən nəyə belə bir müraciət eləyəcəydinsə, sən nəyə görə gedib terrorçu ermənilərə demirdin, ki, siz nə ölümünüz var burada. Və sən oğlumu ora xidmətə göndərəndə, görür tüpürmədin mi o Ərciyəzun üzünə ki, a Paşinyan, bizim vaxt qoduq orada nə işi var? Hə? İndi müraciət göndərirsən ki, Azərbaycan qadınları, yox, Azərbaycan qadınları nəinki uşaqlarının ölümündən narahat olacaqlar, olmayacaqlar. Əksinə, sevə-sevə, övladların göndərəcəklər sənin üstünə. Çünki Azərbaycan qadını bilir ki, onun övladı öləcəksə, şəhid olacaq o. Və ölü sayılmayacaq o. Quranda deyildiyi kimi, onun dini ona öyrətdiyi kimi, o diridir Allah qarşısında. Allah dərgahında onlar diridirlər, ölü sizsiz. Ermənilər, özünüzü dirə sevilə bilərsiniz. Amma bizdə ölü yoxdur. Bu müharibədə bir nədə olsun Azərbaycan ikisi yoxdur. Dostlar, bunu bilirsinizmi siz? Mənə dönənlər o gün... Həzi qardaşım Ramin Muzovnadan bir mesaj yazmışdı. Oxudum, dəhşətə gəldim. Şəhidi göndəriblər. Qadın gəldi, anası gəldi ki, açın bir baxın, görürüm, o mənim uşağımda yoxsudur. Açdılar, hamı da durub baxır ki, tavuq asacaq, haray salacaq. Yaxınlaşdı, baxdı, dedi ki, hə, gülümsədi qadın. Dedi, hə, mənim oğlumdur. Qadının dostuna bundan sonra dediyi sözlər Hədramin deyib hamı şoka saldı. Dedi, oğlum, sən əhd eləmişdin ki, niyyət eləmişdin ki, vətən uğruna şəhid olub, Həzrət Hüseynin qonşuluğunda olasan. Mən də əhd eləmişdim ki, sənin dövlətimə, xalqıma qurban verim. Mən də öz niyyətimə çatdım sən də. Qəzər mübarək olsun, şəhidli mübarək olsun. Deyir, dedi, səkildi kənara, uşağın atası, qadın, yəni əri ağlayırdı. Deyir, döndü ərinə dedi ki, ağlama, bizdə qurban veriləndə ağlamazlar. Bu deyə Azərbaycan qadını. Bu da Azərbaycan qadını. Dönənləri, Paşa bəy deyəsən, sağ olsun, Paşa sənli mənə bir mesaj göndərmişdi ki, qurban bəy, döyüş bölgəsində bir hadisənin şahidi oldum. Tüklərim deyib biz-biz oldu. Bir qadın başqa qadını təbrik edir ki, gözün aydın, eşitim, səndə də şəhid var. Bu deyə millət. Ay millət, ay qardaşlar. Azərbaycan qadını bir-birini təbrik edir ki, gözün aydın, təbrik edirəm. Eşitim, sənin də şəhidin var. Budur millət. Biz iki idi buna çalışırıq ki, bu millətin içindəki mənlik şuuru. Ləyəqət hissə oyansın, qalxsın, fışqırsın. O mənim nəvəm dediyi kimi. İndi o fışqırır. Bunu görür erməni, bunu qəşək görür. Və bir erməni, televiziyasında bu günləri Rusiya deyir ki, ki, analizəyədə özlərini ağlayırsa belirlər, başqıraflar. Deyir, Azərbaycanın silahı bir azdan qutaracaq sursatı, müharibə sakitləşəcək. Burada mən elan edirəm. Uğrusun politologları başa salın, əlaqəsi olanı desinlər, yazın bunu ora. Erməni də bunu bilsinlər. Döyüşmək üçün Azərbaycan xalqıda patron, raket, tankmaq lazım deyil. Döyüşmək üçün mənim xalqıma silah lazım deyil. Əvvəla silahımız kifayət qədərdir, qutarın da deyil. Milyarddan alıb hökumət vaxtı-vaxtında yığıb lazım yerlərə. İkinci Türkiyə var, silah qutaracaq, orada silah gələcək. Pakistandan silah gələcək, Əfqanistandan gələcək, ona gəzi şübhəz olmasın. Amma Allah xalqı rəhmət eləsin. Mənim xalqım Çini ilə,
nifrətiylə silahlanın. Mənim xalqım vətənə olan məhəbbətiylə, insanlığa olan məhəbbətiylə silahlanın. Əliyalın da olsa bu millət İrəvana qədər sizi it qovan kimi qovacaqdır, eləməli deyən kimi. İt kimi qaçacaqsınız. Bu milləti siz nə silahla qorxuda bilərsiniz, nə başqa o ay beynəlxalq dövlətdə belə dedi, filan kəsdə belə bəyanat verdilər. La boş şeydir.